Naxçıvan Qarnizonu qoşunlarının 2021-ci tədris ilinə uzlaşma planına əsasən komanda qərargah təlimi keçirilib. Təlimdə Naxçıvan Qarnizonu qoşunları müxtəlif döyüşə hazır olma dərəcələrinə gətirilib. Birləşmə və hissələr həyəcan siqnalı ilə qaldırılaraq təlim rayonuna çıxarılıb. Müxtəlif dərəcəli döyüşə hazır olma vəziyyətinə gətirilmə zamanı şəxsi heyətin tapşırıqları operativ yerinə yetirilməsi məşq etdirilib. Təlimin sonuncu mərhələsində birləşmə və hissələrin fəaliyyəti, qərarların və hesablamaların reallığı Naxçıvan Qarnizonunun simulyasiya mərkəzindəki kompüterlər vasitəsilə qiymətləndirilib. Təlimin yekununda icra edilmiş fəaliyyətlərin təhlili aparılan zaman qarşıya qoyulmuş məqsədlərə nail olunduğu bildirilib. Təlimə cəlb olunan birləşmə və hissələrin komandir və qərargahlarının fəaliyyətləri qarnizonun koordinasiya qrupu tərəfindən qiymətləndirilərək aşkar edilən nöqsanların aradan qaldırılması istiqamətində verilmiş tapşırıqlar birləşmə və hissə komandirləri ilə dəqiqləşdirilib.